Seçimde 3 otaqlı mənzil seçə bilmişəm. Və kompleksin ümumiyyətlə bütün şəraiti bir ailənin yaşaya bilməsi üçün bütün imkanlara sahibdir. Bütün kommunal imkanlar, məktəb, bağça və digər imkanlara baxdığı zaman görürük ki, yəni hər şərait hazırlanıb. Bəhruz Əliyev Mənzil İnşaatı Dövlət Agentliyinin evlə təmin etdiyi vətəndaşlardan biridir. 2019-cu ildə Bəhruz Əliyev seçimlərə qatılıb. Bugünə qədər Bəhruz kimi 3279 ailənin üzünü güldürən Mənzil İnşaatı Dövlət Agentliyinin yaranmasından 5 il ötür. Qurumun fəaliyyətə başlamasının 5-ci il dönümü ilə əlaqədar hesabat xarakterli tədbir keçirildi. Tədbirdə çıxış edən agentliyin idarə heyətinin sədri Sadiq Sadıqov bu müddət ərzində güzəştli mənzil sistemi vasitəsilə ümumilikdə 2288 mənzilin vətəndaşlara təqdim edildiğini bildirdi. Sadiq Sadıqovun sözlərinə görə Yasamal Yaşayış Kompleksi və Hövsan Yaşayış Kompleksində ümumilikdə 4805 mənzil, 2 orta təhsil məktəbi, 3 şah bağçası və 1 tibb mərkəzi inşa olunub. Azərbaycan Respublikası Prezidentinin 16 noyabr 2016-cı il tarixli 11-13 nömrəli fərmanın icrası məqsədi ilə agentlik tərəfdən gözəşli mənzil elektron sistemi yaradılmışdır. Vətəndaşların qeydiyyatı və mənzil seçimi bu sistem vasitəsilə aparılması nəticəsində prosesin şəffaflığı və operativliyi təmin edilmişdir. Həmçinin Bakı, Sumqayıt və Gəncə şəhərlərində digər 4 layihənin tikintisi davam etdirilir. 2021-ci ilin əvvəlində Sumqayıt və Lənkəran şəhərlərində agentliyin sərancamına ərazilər verilmişdir. Və orada da bu işlərin davamı üçün davam olunması planlaşdırılır. Agentliyin aparat rəhbəri Fərman Qurbanlı qurum tərəfindən yaxın 2 il ərzində daha 6827 ailənin mənzillə təmin edilməsinin planlaşdırıldığını açıqladı. Fərman Qurbanlının sözlərinə görə aprelin 21-də Hövsan Yaşayış Kompleksində yerləşən növbəti 503 mənzilin satışı həyata keçiriləcək. Qurum tərəfindən həm də mənzillə təmin olunan vətəndaşların əhatə dairəsi genişləndirilir və yeni kateqoriyalar əlavə edilir. 2016-2020-ci illər ərzində ən azı 3 il elmi vəzifədə işləyən elmi işlər kateqoriyası və ən azı 15 il dövlət ümumi təhsil müəssisəsində müəllim işləyən şəxslər kateqoriyaları əlavə olunmuşdur. Və bundan əlavə dəyişiklik edən kateqoriyaların biri də, yəni ən azı 5 il dövlət ümumi təhsil məktəbində müəllim işləyən şəxs kateqoriyası idi ki, dəyişiklikdən sonra təcrübə olan tələb 3 il endirilmiş və artıq dövlət ümumi təhsil məktəbi yox, dövlət ümumi təhsil müəssisələri olaraq dəyişdirilmişdir ki, bunun da nəticəsində yalnız dövlət məktəbləri yox, eyni zamanda liseylər, gimnaziyalar və digər dövlət ümumi təhsil müəssisələri də həmin kateqori müəllimləri həmin kateqoriyaya aid edilmişdirlər. Tədbirdə indiyə qədər MİDA-nın təhvil verdiyi evlərlə bağlı video çəkmə nümayiş olundu. Binanın həyəti, binanın forması, yerləşməsi çox rahatdır. Maşın gedib gələn yer deyil, rahatlıqla uşaqlarımızı həyətə buraxa bilirik. Ümumiyyətlə, fəaliyyəti dövründə agentliyi tərəfindən müxtəlif sosial və ekoloji aksiyalar da təşkil edilib. Yubiley münasibəti ilə Yasamal Yaşayış Kompleksinin ikinci mərhələsinin ərazisində isə ağac əkmə aksiyası keçirilib. Bununla yanaşı müxtəlif vaxtlarda keçirilən aksiyalar zamanı 8000-ə yaxın ağac əkilib. Qeyd edək ki, MİDA-nın layihələrində bütün binalar Azərbaycan dövlət tikinti normalarına uyğun layihələndirilir və inşa olunur.